الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، birinci dərsimizdə müəllifin və şərhçinin müqəddiməsini oxuduq. İndi isə ikinci dərsdə birbaşa Siranın hadisələrinə keçirik. Və ilk hadisə də Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin doğulması hadisəsidir. Və müəllif İbn Əbil-İz, Allah ona rəhmət eləsin, buyurur: Məvliduhu fi əşiril fadili rabi'inil əvvəli əməl fili ləkinnəməl məşhuru thəni əşrihi fi yəvmil ithneyni tulu əfəcrihi və vafəqəl əşrinə min neysənə və qabləhu xeynu əbihi xənə. Və Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhə başlayaraq deyir ki: Zəkrə rəhməhullah fi hədihil əbiyyəti səlasəti mə yətəalləqu bi məvlidir rəsuli aleyhissalatu vəssəlam. Müəllif bu üç beytdə Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulması barədə danışır. Və hədə fi cəmi'i kütübü sirəti huvə əvvəlu mə yubdəu bihi min sirətihi salavatullahi və sələmuhu aleyh. Və deyir, bu bütün sirə kitablarında belədir. Bütün sirə kitabları ilk olaraq Peyğəmbərimizin sallallahu aleyhi ve sellem doğumunu qeyd edir. Məvliduhu ey Nəbi sallallahu aleyhi ve sellem. Yəni beytdə keçən onun doğulması, yəni Peyğəmbərimizin doğulması sallallahu aleyhi ve sellem. Fi əşiril fadili rabi'inil əvvəli. Yəni beytdəki bu cümlənin mənası odur ki, ey fil yevmil əşiri min şəhri rabi'inil əvvəl. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin doğulması Rabi əvvəl ayının 10-cu günündə olub. Əməl fiili, fil ilində. Bu nə deməkdir? Ey fil əmil mərufi bi əmil fil. Yəni, fil ili kimi məşhur olan ildə doğulub Peyğəmbərimiz sallallahu aleyhi və sələm. Lil qıssatil mərufəti ləti vaqaət fi dəlikəl əmi li əbrəhə. Bu da nədən götürülüb? Niyə görə fil ili adlandırılıb? Əbrəhə Əl-Həbəşi adlı bir kəs onun qissəsinə görə, onun hadisəsinə görə fil ili adlandırılıb. İndəmə ətə Məkkətə qasidən hədmə beytilləhil haram. O zaman ki, Əbrəhə Məkkəyə Kəbəni dağıtmaq üçün gəlmişdi. Öz qoşunu ilə, öz filləri ilə Kəbəni dağıtmaq üçün Məkkəyə hücum eləmişdi. Qala Allahu Teala: "Əlm tara keyfə fəalə rəbbukə bi əshabil fil? Əlm yəcəl keydəhum fi təzlil və ərsələ əleyhim tayran əbabil." Fil surəsində Allah Subhanahu və Teala bu hadisəni zikr eləyir və buyurur ki: "Sən Rəbbinin fil sahiblərinə etdiyini görmədinmi? Məyər o onların hiləsini azdırmadı mı, yəni boşa çıxartmadı mı və onların üzərinə çoxsaylı arda-arda qoşun-qoşun quşlar göndərmədi mi? Tərmihim bi hicaratin min siccil fəcələhum kəəsfin məkul. O quşlar onları daşlanmış gildən olan daşlarla enirdi, daşlayırdılar. Yəni, qaynar daşlanmış torpaqla, palçıqla daşlayırdılar. Və onları yeyilmiş bostan, yeyilmiş tarla kimi elədi. Yəni, bunun mənası nədir? Təfsirçilər gətirir ki, həmən o quşlar hərəsində üç daş var idi. Biri ağzında, ikisi də ayaqlarında, hər ayağında bir dənə və onlar o qaynar daşları, kiçik qaynar daşları onların üstünə atırdılar və onların bədənlərini bunun səbəbi ilə parçalayırdılar və sanki heyvanların basqın elədiyi bir əkindir və heyvanlar, quşlar necə o əkinə
hücum edəndə onu necə parçalayırlar, yaralayırlarsa, onlar da o vəziyyətdə, o günə qalmışdılar. فذاك العام يعرف بعام الفيل ومن عادة العرب والناس عموما تاريخ السنوات بالحوادث الكبار التي تقع في تلك السنوات. Və sonra deyir ki, o fil ili adlandırılı fil ili idi və ərəblərin və ümumən insanların adətindəndir ki, onlar illəri o illərdə baş vermiş böyük hadisələrin adları ilə adlandırırlar. Ləkinnəmə l-məşhuru səni əşrihi. Demək, birincidə dedi ki, bayaqki beytdə dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Rabi əvvəl ayının 10-cu günündə anadan olub. Və sonra da deyir ki, lakin məşhur odur ki, 12-ci günündə. Eyl məşhuru ənəhu aleyhissalatu və sələm vulidə fil yəvmi səni əşrə min şəhri Rabi'in il-əvvəl. Müşiran ilə ənə hünəkə xilafən beynə əhlil ilmi fi əyyə yəvmin min şəhri Rabi'in il-əvvəli vulidə sallallahu aleyhi ve sellem. Və bununla da İbn Əbil-İz ona işarə eləyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin doğulduğu gün alimlər arasında ixtilaflıdır. Yəni, icma eləməyiblər, ittifaq eləməyiblər ki, 10-cu günündə anadan olub. Bəziləri 10 deyir, bəziləri 12 deyir. Və zəkərə hünəkəl əşrə və səni əşər. Və müəllif burada 10-cu və 12-ci günü, Rabi əvvəl ayının 10-cu və 12-ci gününü qeyd edib. Və əşərə ilə ənə səni əşərə huvəl məşhuru ində əhli ilm. Və işarə eləyir ki, 12-ci gün deyilməsi bu, elm əhlinin məşhur rəyidir, daha məşhurdur. Və qeylə kəzəlikə inə məvlidəhu aleyhissalatu və səlamu fissəmini min şəhri Rabiyyənil əvvəl və qeylə qeyru zəlik. Və Şeyx Abdurazaq deyir ki, həmçinin onun doğulması barədə 8-ci gündə deyən olub. Yəni, Rabi əvvəl ayının 8-ci günündə doğulmasını deyən də olub və ondan başqa da, başqa rəylərdə, başqa sözlərdə deyənlər olub. Yəni, ixtilafdır. وقد قال الألباني رحمه الله في كتابه صحيح السيرة شيخ ألباني رحمه الله صحيح السيرة كتابه ديب كي وفي شهره أقوال ذكرها ابن كثير في الأصل يعني البداية والنهاية دير كي پیغمبر صلى الله عليه وسلم doğulması barəsində bir neçə rəy, bir neçə qövllər var. Onları İbn Kəsir El-Bidayə və Nihayə kitabında qeyd eləyib. وكلها معلقة və onların hamısı da muallaqdır. Biduni əsənid. Muallaq yəni isnadsız. Yumkinun nazaru fiyhə. Yəni onlar hamısı isnadsızdır. Onlara baxmaq olmur. Yəni təftiş eləmək, yoxlamaq olmur ki, səhihdir yoxsa zəifdir. Yumkinun nazaru fiyhə və vəznuha bi mizani ilmi mustalahil hadisi. Bayaq dediyim kimi, deyir hamısı isnadsızdır və onlara baxmaq, mustalah hədis, yəni hədis elmi vəznində onun tərəzisi ilə bu əsərləri, bu rəvayətləri ölçmək, çəkmək olmur. Yəni bilmək olmur ki, bunlar səhihdir yoxsa zəifdir. Çünki isnadları yoxdur. İllə qavlə mən qalə innəhu fissəmini min rabiyinil əvvəl. Yalnız 8-ci gündən başqa. فإنه رواه مالك وغيره بالسند الصحيح عن محمد بن جبير بن مطعم وهو تابعي جليل. Yalnız 8-ci günü deyənlərdən başqa. Çünki onu İmam Malik və başqaları səhih isnadla Muhammed ibn Jubeyr ibn Mut'im adlı böyük tabiindən rəvayət ediblər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 8-ci günündə Rabi əvvəl ayının anadan olub. Və ləalləhu lizəlikə səhəhə hədəl qavlə əshabut tarixi və ətəmədüh. Və deyir, şeyx deyir ki, və yəqin ki, ona görə tarix əhli, yəni tarix barədə yazanlar məhz 8-ci günü səhih görüblər və onu etibarlı sayıblar. ثم قال والجمهور على انه في الثاني عشر منه والله اعلم. Sonra da Şeyx Albani deyir ki, cümhur isə alimlərin çoxluğu isə Peyğəmbər sallallahu əleyhi və səlləmin Rabi əvvəl ayının 12-ci günündə doğulduğu qənaətindədirlər. Və xülasə olaraq bunu demək olar ki, qardaşlar,
Peyğəmbər sallallahu əleyhi və səlləm doğulma günü ixtilaflıdır. Dəqiq biz bilə bilmərik onu, çünki bizə rivayət olunmuyub, hədislərdə, səhih hədislərdə bu keçməyib və alimlər müxtəlif rəylər deyiblər. Onlardan hədis elmi baxımından, isnadının səhihliyi baxımından ən yaxın olanı odur ki, 8-ci gündə anadan olub. Yəni Rabi əvvəl ayının 8-ci günündə anadan olub, lakin alimlərin çoxluğunun rəyi isə odur ki, 12-ci gündür. Allah daha yaxşı bilir. Və hədəl ixtilafu fi təhdidi ləvmin ləzi bulidə aleyhi s-salatu və s-salamu fihi min şəhri Rabi'in əvvəli minəl ədilləti ləti zəkərəhə əhlül ilmi fi ənnə leylətə məvlidihi aleyhi s-salatu və s-salam lə yətərəttəbu aleyhə hükmü şər'i. Buna fikir verin. Şeyh Abdurrazak deyir ki, və Peyğəmbər sallallahu aleyhi və səlləm Rabi əvvəl ayının hansı günündə anadan olub? Bu barədə alimlər arasında olan ixtilaf, bu barədə bizim qəti elmimizin yəni olmamağı nəyə dəlildir? Ona dəlildir ki, və bunu da elm əhli, alimlər deyirlər ki, bu ona dəlildir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulma gecəsi ilə, doğulma günü ilə əlaqədar heç bir şəri hökum yoxdur. Yəni, heç nə onunla bağlı deyil, heç bir ibadət yoxdur. Və illə, ləu kənə yətərəttəbu alə dəlikə hükmü şəriyyun, əv əməlun məşruun, ləmə kənə fi təhdidi məvlidihi hədəl ixtilafu ləzi yüzkəru fi cəmi'i kütübü tarix. Deyir, əgər Peyğəmbər sallallahu aleyhi və sələmin doğulma gecəsi ilə, doğulma günü ilə bağlı hər hansı bir şəri hökm olsaydı, hər hansı bir ibadət olsaydı, onda nə olardı? Onda belə ixtilaf olmazdı. Yəni, Allah Taala bunu bizə dəqiq bildirərdi. Lakin burada elə bir ixtilaf var ki, bütün tarix kitabları bu ixtilafı zikr edirlər. Aydınlı qardaşlar, bu gözəl bir faydadır. Yəni, əgər məvlud keçirmək, hər hansı bir ibadətlər eləmək, və s. əgər icazəli olsaydı Peyğəmbər s.ə.v-in anadan olduğu gündə, onda əgər bu ibadət Allah tərəfindən qoyulmuş olsaydı, onda Allah Taala onun vaxtını bizə bildirərdi. Lakin Allahın hikmətindəndir ki, onun qədərindəndir ki, öz elçisinin anadan olduğu günü dəqiq olaraq bizə çatdırmayıb. وَمَنْ جَزَمَ بِيَوْمٍ مُعَيَّنٍ مِنْ شَهْرِ رَبِيعٍ الْأَوَّلِ أَنَّهُ هُوَ يَوْمُ مَوْلِدِهِ مَوْلِدِ النَّبِيِّ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ فَلَا دَلِيلَ وَاضِحٌ عِنْدَهُ عَلَى ذَلِكَ الْجَزْمِ. Və deyir ki, kim cəzmlə, yəni qəti surətdə deyərsə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Rabi əvvəl ayının filan günü anadan olub, deyir, buna açıq aydın, düzgün bir dəlil yoxdur. Yəni, heç kimin, başqa sözlərlə desək, heç kimin ixtiyarı yoxdur ki, dəqiq, qətiyyətlə desin ki, Peyğəmbər sallallahu aleyhi və səlləm filan gündə anadan olub. Çünki buna bir açıq aydın dəlil yoxdur. Əməl fiili cəə fi hədə nususun minhə mə rəvahul həkimu fil müstədraki Əli ibn Əbbəsin radiyallahu anhümə qal Əməl fil barədə, deyir ki, bu barədə bəzi naslar, yəni bəzi rəvayətlər, hədislər gəlib. Onlardan biri də Həkimin Müstədrakda İbn Abbasdan Allah onlardan razı olsun rəvayət etdiyi əsərdir ki, Vulidən Nəbiyyü sallallahu aleyhi və səlləmə əməl fil. Yəni İbn Abbas deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm fil ilində anadan olub. Və qaləl Həkim hədə hədisun sahihun alə şartı şeyxeyni və ləm yuxarricəh. Və qalə dəhəbiyyü alə şartı muslim. Və Həkim də bu əsərə hökm verərək deyir ki, bu səhih hədisdir, iki şeyxin, yəni Buxari və Müslimin şərtlərinə uyğundur səhihliyi, lakin onlar bunu öz səhihlərində rivayət eləməyiblər. Və həmçin Zəhəbi də deyib ki, İmam Zəhəbi də deyib ki, bu hədis, bu əsər Müslimin şərtinə uyğundur. Yəni, şeyx burada bildirmək istəyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin fil ilində doğulması səhihdir. وروى ابن إسحاق ومن طريقه الحاكم وغيره عن قيس بن مخرمة رضي الله عنه أنه قال ولدت أنا ورسول الله صلى الله عليه وسلم عام الفيل فنحن لدتان.
və həmçinin İbn İshaq və onun yolu ilə Hakim və başqaları da Qeys İbn Məxrəmə adlı səhabədən rəvayət edir ki, o belə deyib: Mən və Allah Rasulu sallallahu aleyhi və səlləm fil ilində doğulmuşuq və biz lidətən, yəni eyni vaxtda doğulan insanlara deyilir. İndi bunun mənası şərhi gələcək. Şeyx deyir ki, yuqalu fulanun lidətu fulan idə vulidə ma'ahu fi vaqtin vahid. Əgər deyilirsə ki, filankəs filankəsin lidə, yəni ərəbcə buna lidə deyilir, bizdə eyni ildə doğulan insanlara deyilir. Yəni həm yaşıd, eyni ildə, eyni vaxtda doğulan insanlara deyilir. Deyir ki, lidə nə vaxt deyilir? Əgər eyni vaxtda doğularlarsa. Fənnəbiyyü aleyhissalatu vəssəlam vulidə əməl fili. Və Peyğəmbər sallallahu aleyhi və səlləm fil ilində doğulub. Vaxtülifə bikəm yəvmin kənət vülədətuhu bə'də hadisətil fil. Və ixtilaf ediblər tarixçilər, alimlər ki, fil hadisəsindən neçə gün sonra Peyğəmbər sallallahu aleyhi və səlləm doğulub. Aydındır ki, eyni ildə doğulub. Yəni, o hadisədən sonra doğulub. Çünki o hadisə baş verib ki, həmən il o adla adlandırılıb və ondan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm doğulub, lakin neçə gün sonra bu barədə ixtilaf var. وَالْأَشْهَرُ أَنَّهَا بَعْدَهَا بِخَمْسِينَ يَوْمًا Və deyir, ən məşhuru da odur ki, bu hadisədən 50 gün sonra Peyğəmbərimiz sallallahu aleyhi və səlləm doğulmuşdur. Və sonra şeyx deyir ki, فِي يَوْمِ الْإِسْنَيْنِ تُلُوعَ فَجْرِهِ Bu beytdə Ey kənət vülədətuhu yəvməl isneyn. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulması birinci gün olmuşdur. Və həzə thəbitun fil hədithi sahihi ənhu aleyhi salatu və səlam kəmə cəə fi sahihi muslim ən əbi qatədətəl ənsariyyi radiyallahu ənhu ənə rasuləllahi sallallahu aleyhi və səlləmə su ilə ən savmi yəvməl isneyn. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih hədisdə sabit olub, necə ki, səhih müslimdə Əbu Qatədə Əl-Ənsari, Allah ondan razı olsun, rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm birinci günü oruç tutmaq barədə soruşuldu. Qalə, zəlikə yəvmun vulittu fihi və yəvmun bu'istu, əv unzilə aleyyə fihi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, O gündür ki, mən o gündə doğulmuşam və o gündə peyğəmbər olaraq göndərilmişəm və ya deyib ki, o gün mənə vəhiy nazil olub. Və bu hədisdən biz görürük ki, peyğəmbər sallallahu aleyhi və səlləm birinci gün anadan olub. Fəyəvmul isneyni huvəl yəvmul ləzi vulidə fihi aleyhissalatu vəssəlam huvəl yəvmul ləzi unzilə aleyhi fihi və huvəl yəvmul ləzi həcərə fihi min Məkkətə iləl Mədinə. İndi şeyx birinci günün xüsusiyyətlərini, yəni birinci gün nələr baş verir Peyğəmbər sallallahu aleyhi və səlləmdən bağlı, onları sadalayır və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmağı birinci gün olub. Həmçinin ona vəhiyin nazil olması ilk dəfə birinci gün olub və həmçinin Məkkədən Mədinəyə hicrət etməsi birinci gün olub. Və huvə ləyumu ləzi vəsələ fihi iləl Mədinə. Hicrətdə Mədinəyə çatmağı da birinci gün olub. Və huvə ləyumu ləzi tuvfiyə salavatullahi və sələmu aleyhi fihi. Və həmçinin Peyğəmbər s.ə.v-in vəfatı da birinci gün olub. Və kullu zəlikə nassa aleyhi nazimu fi məvdiihil münasibi min həzən nazmil mübarak. Və bunların hamısını İbn Əbil-İz müəllif öz yerində, qəsidəsinin öz yerlərində, hərəsinin öz yerində bunu zikr eləyir. Bu hadisələrin birinci gün olduğunu. Və sonra da keçir o bir cümləyə. وَوَافَقَ الْعِشْرِينَ مِنْ نَيْسَانَ Neysənin, Nisanın 20-ci gününə müvafiq olub. Yəni, Peyğəmbər s.ə.v-in doğulması. Və şəhərdə deyir ki, Şeyx Əbdurrazaq, وَنَيْسَن يُقَالُ لَهُ İbril. Deyir ki, Neysan ayı aprel ayıdır. Ona aprel ayı deyilir. Yəni, bizim tanıdığımız aprel ayı. Huvə şəhru rabi'u min şuhuri sənəti şəmsiyyə. Deyir ki, o günəş, şəmsi ayların,
Yəni bizim getdiyimiz təqvimin şəmsi ayların 4-cü ayıdır. Yəni bizim bildiyimiz aprel ayı. Qala Suheyli fi Rawdil Unuf və Ahlul Hisab yəquluna vafaqa mawliduhu min ash-shuhuri ash-shamsiyyati Nisan. Fəkanat li 20 madaf minhu. Və Suheyli deyir ki, Rawdul Unuf kitabında deyir ki, hesab əhli deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin mövludu, yəni doğulması şəmsi aylardan Nisan ayına təsadüf edir, yəni aprel ayına və bu aydan 20 gün keçəndə. Yəni aprel ayının 20-si. Və lihada qala nazimu huna rahimehullah və vafaqa 20 min Nisan. Ona görə də burada müəllif deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağı Nisan ayının 20-ci gününə müvafiqdir. Və bu da qardaşlar hesab əhli deyir ki, miladinin 571-ci ilində. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağı miladi illərlə hesablasaq 571-ci ilə təsadüf eləyir aprel ayının 20-sinə. Və qabləhu haynu əbihi hana. الضمير في قوله وقبله عائد على مولد النبي عليه الصلاة والسلام فقبل أن يولد عليه الصلاة والسلام حين أبيه حانا bu beytin mənası nədir? وقبله حين أبيه حانا yəni ondan əvvəl atasının ölümü çatdı. Deyir ki ondan yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağından əvvəl və atasının ölümü çatdı, həlakı çatdı. Heynu əbihi hənə, ey əcəlu validihi hadar. Yəni, əcəli gəldi. Fətuvufiyə validuhu, salavatullahi və sələm aleyh. Və Peyğəmbər sallallahu aleyhi və sələm atası öldü. Və huvə həmlun fi batni ummihi ələs-sahih. Və o öldüyü vaxt Peyğəmbər sallallahu aleyhi və sələm anasının bətnində anasının bətnində idi. Hələ doğulmamışdı. Və bu da səhih rəyə görə belədir. Çünki başqa rəylərdə deyilib, o barədə gələcək. وَالْحَيْنُ بِفَتْحِ الْحَائِ الْهَلَاكُ كَمَ فِي الْقَامُوسِ وَغَيْرِهِ Və heyn sözü də ərəb dilində, bu beytdə keçən heyn sözü həlak deməkdir, ölüm deməkdir. Necə ki, qamusda və başqa lüğət kitablarında gəlib. وَاخْتَلَفَ أَهْلُ الْعِلْمِ فِي وَفَاتِ وَالِدِهِ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامِ هَلْ كَانَتْ وَهُوَ حَمْلٌ اَوْ بَعْدَ اَنْ وُلِدْ Deyir ki, ilm əhli Peyğəmbər sallallahu aleyhi ve sellem atasının ölümü barədə ixtilaf ediblər. Peyğəmbər sallallahu aleyhi ve sellem ana bətnində olanda ölüb, onun atası, yoxsa ki, o doğulandan sonra. والصحيح ان وفاه والده عليه الصلاه والسلام كانت وهو حمل في بطن امه وهذا الذي جزم به ابن اسحاق في السيره بل لم يذكر غيره بدير ki səhih olan odur ki peyğəmbər sallallahu əleyhi və səlləmin atası o ana bətnində olanda ölmüşdü və bu da ibn İshaqın rivayet etdiyi bir rəydir. İbn İshaqın seçdiyi səhih rəydir. Və atası bilirsiniz ki, Abdullah İbn Abdülmuttalib idi. Adı belə idi atasının. Və onun vəfatı da Şama ticari karvanlarla getdiyi də. Bilirsiniz ki, Qureyş Şama ticarətə gedərdi karvanlarla. Və Peyğəmbər sallallahu aleyhi və sələmin atası da o karvanların birində getmişdi və yolda xəstələnir və Mədinəyə çatdıqda artıq görür ki, xəstədir, gedə bilmir və Qureyşə öz qəbiləsinə deyir ki, məni burada öz dayılarımın yanında, çünki onun dayıları Mədinədən olurlar, Mədinə əhli olurlar, dayılarımın yanında buraxın və onlar onu orada buraxırlar və özləri qayıdırlar Məkkəyə, sonra atasına xəbər verirlər və atası da qardaşını, böyük qardaşını onun dalıca göndərdiyi də artıq gəlib görür ki, Abdullah artıq vəfat edib
Və bunu da sira kitabları, tarixçilər bu hadisəni belə zikr eləyirlər. Sonra şeyx buyurur ki, Və hədə əbləğu dərəcətil yutum. Və bu da deyir ki, yetimliyin ən yüksək dərəcəsidir. Ən yamutəl əbu vəl-vələdu cəninun fi batni ummi. Nədir yetimliyin ən yüksək dərəcəsi? Uşağın atasının ölməyi və uşaq da hardadır? Ana bətnindədir. Yəni, ana bətnində olduqda insanın valideyninin atasının ölməsi, bu onun ən yüksək, ən belə deyək, şiddətli yetimçiliyi olmasına dəlalət eləyir. Fəyaxrucu ilə dünya vələ əbələ və bu uşaq belə olan, belə yetim qalan uşaq artıq dünyaya gəldikdə onun atası olmur. Və yəni, biri var ki, insan uşaq vaxtı biraz atasını görsün, yaşasın, sonra atası ölsün, yetim olsun. Biri də var ki, dünyaya gəldiyi gündən bəri yetimdir. Və yutmun nəbiyyə sallallahu aleyhi və səlləm zəkərəhullahu fil Qur'ani fəqal Ələm yəcidkə yətimən fəəvə və vəcədəkə dallən fəhədə və vəcədəkə ailən fəəğnə. Və deyir ki, Allah Ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmin yetim olmasını Qur'an-ı Kerimdə zikr eləyib, Ad-Duha surəsində buyurur ki, sən yetim olanda sənə sığınacaq vermədi mi? Yəni, səni qorumadı mı? Və sən çaşqınlıq içərisində olanda sənə doğru yol göstərmədi mi? Hidayət vermədi mi? Və sən kasıb olduqda səni varlandırmadı mı? Və bu ayədə görürsünüz ki, deyir ki, Ələm yəcidkə yətimən fəava. Yəni, sən yetim olduğunda O səni qorumadı mı, sığınacaq vermədi mi? Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm yetim olub. Sonra şeyx keçir növbəti beytlərin şərhinə. Və bə'də əməyni qədə Fatimə cəət bihi murdi'uhu səlimə həlimətun li ummihi və ədət bihi li əhlihə kəmə əradət. Deyir ki, 2 il keçdikdən sonra ona süd verən qadın artıq süddən kəsildikdə onu sağ salamat olaraq, yəni o qadın adı Həlimə olur, anasının yanına gətirir, sonra isə istəyindən olaraq, yəni özü istədiyinə görə yenidən öz əhlinin yanına aparır. Və bunun da şərhini Şeyx Abdurrazaq belə deyir, Və bəd əməyni 2 il sonra bədə ən əkməl əməyni min məvlidihi sallallahu aleyhi sələm. 2 il sonra, nədən sonra? Yəni, Peyğəmbər sallallahu aleyhi sələm doğulmağından 2 il sonra. Qədə ey asbəhə əvsara. Yəni, qədə, bu beytdə keçən qədə, yəni oldu mənasını verir. Bu, ərəb belə şərhlər, sözlərin mənası, tərcüməsi sırf ərəb dilində oxuyan qardaşlar üçündür, qardaşlar və bacılar üçündür. Yəni, qədə, ey asbəhə və əvsara. Qədə sözünün mənası bu beytdə, yəni, oldu, çevrildi. Fatimən və Fatmus sabiyyi huvə fasluhu minəl rada. Və Fatım nə deməkdir? Fatimən burada deyir. Deyir, uşağın Fatım olması, yəni onun süddən kəsilməsi deməkdir. Yəni, Fatımə deyiləndə, yəni süddən kəsildi. Və Futimə aleyhi salatu və sələm, daha doğrusu Futimə, yəni o körpə Futimə deyilir. Məbnilil məchul, yenə də ərəb dili də oxuyan qardaşlar üçün. Və Futimə aleyhi salatu və sələm, bədə ən ətəmmə rəzaəti həvləyni kəmlin. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin süddən kəsilməsi tam 2 il süd əmdiyidən sonra olur. Necə ki, Allah Ta'ala Quran-ı Kerimdə Əl-Bəqara surəsinin 233-cü ayəsində buyurur, وَالْوَالِدَاتُ يُرْضِعْنَ أَوْلَادَهُنَّ حَوْلَيْنِ كَامِلَيْنِ لِمَنْ أَرَادَ أَنْ يُتِمَّ الرَّضَاعَ Deyir ki, analar süd verməyi tamamlamaq istəyirlərsə, 2 il, 2 tam il süd verirlər öz övladlarına. Yəni, burada bildirir ki, tam süd vermək vaxtı nə qədədir? 2 tam ildir.
Və yaxşıdır ki, və uşağın haqqındandır ki, uşağa yaxşılıqdandır ki, ona bacarırsa əgər ana 2 tam il süd versin, ana südü versin. Cəət bihi murdu'uhu səlimə. Ey cəət bihi murdu'uhu ilə validətihi fi Məkkətə səlimən muafə. Leysə bihi əfə. Və la yəşku min illə. Fi sıhhətin dayibətin və binyətin həsənətin və nəşətin qavimə. Və bu beytdə deyilən ki, ona süd verən onu sağ-salamat olaraq gətirir. Yəni, ona süd verən Həlimə və o barədə gələcək Məkkəyə onun anasının yanına Peyğəmbər sallallahu əleyhi və səlləmi sağlam halda, heç bir xəstəliyi olmadan, heç nədən şikayəti olmadan və yaxşı sağlamlığı halında, yaxşı böyüdülmüş, boya başa çatdırılmış halda onun anasının yanına Məkkəyə gətirir. Niyə Məkkəyə gətirir? Çünki özü Məkkədən qırağda, səhrada yaşayırdı və ərəblərin adətindən idi ki, onlar övladlarını və ələxsus da yəni şərəf və var-dövlət sahibi olan ərəblər, qureyşlilər Məkkənin havasının, Məkkənin xəstəliklərinin uşağa təsir etməməsi üçün və sağlam bir mühitdə, sağlam bir havada böyüməsi üçün onların adəti idi ki, uşaqlarını doğulandan göndərərdilər səhrada yaşayan qəbilələrə. Orada bir yəni qadın tapardılar, süd verən sağlam bir qadın tapardılar ki, və ona yəni haqqını verərdilər və tapşırardılar ki, övladlarına yəni övladlarını saxlasın, ona süd versin, onu boya başa çatdırsın, sonra da gətirib qaydarsın onları, övladını Məkkəyə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm barədə də belə bir qərar verilmişdi. O, səhrada, demək, Bənu Səəd qəbiləsində yaşayan Həlimə Bintu Züeyb və ya Bintu Əbi Züeyb adlı bir qadına tapşırılmışdı ki, ona süd versin. Həlimə Bintu Əbi Züeyb Əs-Səədiyyə Murdu'un Nəbiyyə sallallahu əleyhi və səlləm. Həlimə kimdir? Həlimə Bintu Əbi Züeyb Əs-Səədiyyə adlı bir qadındır. Peyğəmbər sallallahu əleyhi və səlləmin süd anasıdır. Və qad uxtulifə fi İsləmihə və İsləmi zəvcihə. Və alimlər Həlimənin və onun ərinin İslamında ixtilaf etmişlər. Yəni, bəziləri deyir ki, onlar İslamı qəbul edib, bəziləri də demişdilər ki, onlar İslamı qəbul etməyiblər. Sonra beytdə keçən li ummihi ey fi Məkkə. Yəni, anasına, Həlimə uşağı anasına qaytarır, yəni Məkkəyə gətirir. Və anası da bilirsiniz ki, Əminə bintu Vahb adlı qadın olur. Və ədət bihi li əhlihə. Sonra deyir ki, sonra onu öz əhlinə, yəni öz ailəsinə qaytarır. Bunun mənası nə deməkdir? Yəni, Həlimə Peyğəmbər sallallahu əleyhi və səlləmin 2 ili tamamlandığından sonra, 2 il ona süd verdiyindən sonra onu Məkkəyə anasının yanına gətirir. Sonra da öz istəyi ilə nə edir? Onu təzdən anasından icazə alaraq təzdən Bənu Səəd qəbiləsinə, təzdən səhraya, öz evinə, öz ailəsinin yanına aparır. Və bunun şərhində də şeyx deyir ki, لِأَنَّهُ أَعْجَبَهَا كَثِيرًا. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm körpə vaxtı ikən Həlimənin çox xoşuna gəlir. وَرَأَتْ مِنَ الْبَرَكَةِ وَالْخَيْرِ فِي وُجُودِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ شَيْئًا عَجَبًا لَمْ تَهْلَفُ وَلَمْ تَعْهَتُ فِي مَنْ اَرْضَعَتْهُمْ مِنَ الصِّغَرِ. Və o, Peyğəmbər sallallahu əleyhi və səlləmdə xeyir və bərəkət görür. Ondan əvvəlki körpələrə süd verəndə bu bərəkəti görməmişdi. Belə bir şey görməmişdi, tanımırdı. Və ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm onun çox xoşuna gəlir. Fələmə cəət bihi ilə ummihi əradət ən tuqniə umməhu ən tubqiyəhu indəhə fətrətən atval. Və deyir, artıq o Məkkəyə Peyğəmbər sallallahu əleyhi və səlləm anasının yanına gələndə onun niyyəti nə idi? Gəlmişdi ki, onu inandırsın ki, qoy icazə versin, o körpə onun yanında daha çox vaxt qalsın.
وذكر في بعض الأخبار أنها أشارت إلى الجو الطيب عندهم وأنها تخشى عليه من الأوبئة في مكة ونحو ذلك، فأقنعتها أن ترجع به معها، فاقتنعت أمه شفقة عليه فعادت به حليمة معها. Deyir ki, və bəzi xəbərlərdə zikr olunur ki, yəni bəzi tarixçilər qeyd edirlər ki, Həlimə Peyğəmbər sallallahu əleyhi və səlləm anasının yanına gələndə, yəni onu inandırmaq istəyir, onu razı salmaq istəyir və ona deyir ki, bizdə hava çox gözəldir, yəni səhrada, Məkkədən qırağda və mən qorxuram ki, Məkkədəki vəbalar, Məkkədəki xəstəliklər körpəni tutar və buna oxşar səbəblər zikr eləyir və onu razı salır. Onu razı salır ki, təzdən Peyğəmbəri sallallahu əleyhi və səlləm özü ilə Bənu Səd qəbiləsinə, öz ailəsinə qaytarsın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm anası da ona rəhmətindən, şəfqətindən buna razı olur və Həlimə Peyğəmbər sallallahu əleyhi və səlləmi özü ilə bərabər təzdən Bənu Səd qəbiləsinə, öz yaşadığı yerə aparır. Kəmə aradət, ey ənnə hədə şeyun kənət turiduhu əsalətən əndəmə cəət bihi ilə ummih. Beytdə keçən öz istədiyi kimi cümləsinin mənası da odur ki, yəni Həlimə əsildən, yəni evindən çıxanda niyyəti bu idi. İstəyirdi ki, anasını razı salsın və körpəni daha uzun vaxt müddətində öz yanında saxlasın. Bununla da bugünkü dərsi başa vururuq. Allahdan istəyirəm ki, Allah Taala bizi eşidən faydalanlardan eləsin. Vallahu əlem və sallallahu və səlləm alə nəbiyyinə Muhammed.